Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan mədəniyyətinə ağır itki yüz verib. Məşhur xanəndə xalq artisti Arif Babayev vəfat edib. Mansiyyət az xəbər verir ki, bu barədə prodüser Tarix Əliyev məlumat verib. 84 yaşlı xalq artistinin beyninə qan sızıb. Qeyd edək ki, səhhətində tez-tez problem yaranan xanəndə daha öncə insult keçirib. Allah rəhmət eləsin.